Şirvanda pensiyaçıları aldadaraq bankomatlardan pul çəkən 27 yaşlı şəxs saxlanılıb. Vətəndaşların müraciəti əsasında Şirvan polisi əməliyyat tədbirləri həyata keçirib və məlum olub ki, pensiyaçıların etibarından sui-istifadə edərək onlara məxsus ayrı aralıqda 120 və 222 manatı mənimsəyən şəxs əvvəllər məhkum olunmuş Şirvan sakini 27 yaşlı Füzuli Nəcəfovdur. Saxlanılan şəxs barəsində Şirvan şəhər məhkəməsi 3 ay müddətinə həbs qəti imkan tədbiri seçib. Faktla bağlı Şirvan şəhər polis şöbəsində araşdırma Çatdıraraq bildiririk ki, öz plastik kartlarınızı tanımadığınız digər şəxslərə etibar etməyin və Füzuli Nəcəfovun hərəkətlərindən ziyan çəkən şəxslərin də Şirvan şəhər polis şöbəsinə müraciət etməsi xahiş olunur.